Minimalistlər ölkənin ən kasıb təbəqələrindən biri sayılır. Buna görə də onların evlə təmin olunması təqdirə layiqdir. Bununla bağlı Talk TV-yə müsahibə verən Cümhuriyyət qəzetinin baş redaktoru Rafael Beycanov ötən dəfəki narazılıqların təkrarlanmayacağına ümid etdiyini dedi. Bu məsələlərdə narazılıq da ola bilər. Yəni, ötən dəfə də evlər paylanandan sonra müəyyən sözlər deyildi ki, bəzisi ehtiyacı olmayanlardan da bəziləri evlə təmin olunub. Amma o zaman mənzillərin sayı da az idi. Bu dəfə mənzillərin sayı da çoxdur və ölkənin aparıcı mətbuat orqanlarının evlə təmin olunmasında hesab edirik ki, bir uğurlu addım gözlənilir. Bunu nəzərə alaraq gözləntimiz odur ki, ehtiyacı olan jurnalistlərin təminatında önəmli bir iş həyata keçiriləcək. Rafael Beycanov qeyd edir ki, jurnalistlərin özlərinin ev almaq imkanlarına malik olması daha yaxşı olardı. Təəssüf ki, kütləvi informasiya vasitələri nümayəndələrinin belə bir imkanı yoxdur. Mətbuatın əsas gəlir sahələrindən biri reklam bazarıdır və bugün Azərbaycanda mətbuatın reklam bazarı çox məhduddur. Reklam bazarı geniş olmayan şəkildə isə mətbuatın kifayət qədər gəlir vəsait qazanmaq imkanları da məhdud olacaq. Ona görə əgər bu bazar yoxdursa, bunu təqdir eləmək lazımdır. Bu bazar olsaydı, təbii ki, mətbuat orqanlarının vəsaiti öz jurnalistlərinə yüksək əmək haqqı, yüksək maaş vermək imkanları və yaxud yüksək qonorar vermək imkanlarına malik olardı ki, onda buna ehtiyac duyulmazdı. İndiki situasiyada isə buna konkret olaraq ehtiyac var. Araz Xan, Vüsal Qarayev, Talk TV.